falan oldunuz. İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər iqidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Amin, amin, ilahi amin. Sənə hey şükr eyləsin, açla dinlərimiz. Bizə rəhmet ərisin, açmış göllərimiz. Amin, amin, ilahi amin. Amin, amin, ilahi, amin, ilahi, amin. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda qəhrəmanlıq və şəhidlik zirvəsinə ucalan İgid qəhrəman oğlunuz Ağayev Rəşad Rövkən oğlunun ev muzeyindən salamlayıram. Mənimlə birlikdə burada dəyərli vətənsevər xanımlar, vətənsevər vətən oğulları, şəhid ailələri özlərinə borc bildilər. Dəniz xanım Rüzgarın dəvəti ilə gəlib ailəni ziyarət etsinlər, sizlərlə tanış olsunlar. Biz də bir vətənpərvər kimi öz borcumuzu çalışırıq layiqincə yerinə yetirək. Uğur yolu tv.az saytı, Zəfər tv.az saytı. Zəfər TV Beyin Online televiziya kanalı hal-hazırda bizimlə birlikdə buradadır. Mən elə ilk öncə istəyirəm ki, şəhidimizin valideynləri, bax o iqid qəhrəman oğlumuz haqqında biraz bizim izləyicilərimizə məlumat versinlər. Rövkən ata, ilk öncə sizdən başlayaq. Rəşad sizə necə oğul olub? Necə bir övlad idi? Rəşad elə bir oğul idi ki, həm vətənpərvər, həm dostanlı, həm mülayim. Vətən müharibəsi başlayan zaman vətən oğulları Ali Baş Komandanın ətrafında dəvir yumruq kimi birləşdilər. Vətən torpaqlarının müdafiəsinə qalxdılar. Həmçinin Rəşad balamız da onun. O öz qəhrəmanlığı ilə Suqovuşan uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucaldı. Mən elə istəyərəm ki, siz Rəşadla son dəfə nə vaxt danışdınız? Onun sizə son sözləri nə oldu? Yəni, oktyabrın üstündə çalışan komandanın qolundan yaralandı. Yarlamasına baxmayaraq yenidən döyüşlərə qatıldı. Sonuncu dəfə biz onunla oktyabr 12-də görüşdük. Naxtalanda qaçan dükanda. Özü zəng edib ki, atıbəsin. Gəlin, bu gün valideyn görüşmə izahı verənlə. Səhətdanı qaldırma, bizim orada sizinlə görüşmə. Bəs bazılarını gətirmək ilə, bəs təhlükə. Deyirəşdir, görüşdük. Sonuncu dəfə qaçan dükanda. Allah məkanın cənnət məqamını cahitsin. Biz sizlərə səbir diləyirik. Qəhrəman oğulları dünyaya gətirən məhz qəhrəman analarımızdır. Burada İgid Rəşadımızın qəhrəman anası yanımızdadır. Mən istəyirəm ki, az da olsa Rəşadla bilirəm ki, bitib tükənməz danışılacaq sözlər, yəni bir ömrə qədər danışılacaq. Amma az da olsa Rəşad haqqında xatirələrinizi bölüşəsiz bizimlə. Rəşad haqqında bir ananın
Yüreğimde o kadar şey, o kadar hatırlar var. Ama ki ne diyeyim Reşat? Reşat çok ailenin değeri. İlk evladı. Bizce de ne oğul. Beni çok sevindiydi. Herkes var. Bir tanı yok. Bütün kohum kardeşim. Hem de ki vetenine bağlı birilerdi. Bu anadan olarken vetene bağlıydı. Çünkü Reşat'ın birinci elba bayrağında o elbi paltarını elini giyip, eline silah alıp şiir giyir. Şiiri kısa diyeyim, deyir, hayat için doğulmuş o vatan için ölmeli. O sözünü 6 yaşında dedi. Ama öyle doğdu. Çünkü Reşat öyle bir oğluydu. Belki öyle onlar tek tek gelirdi. Nece ne bak bizim şehitlerimiz. Onlar seçildiler. Tek tek oğullar idi. Ne bileyim, ne deyiblər ki? Her şey deyiblerinde kaldı. Hiç nereye bilmem. Söz verdi mənə ki, her şeyim ona yaxşı olacaq, rahat olma, bəs gəlin. Ama gidip gəlin. Her gün günlerin sayıdı. Saatların sayıdı, iki yaşa ben qayıtma. İki ay kalmış. Ama dedi, şəhid həvəni verdi. Ama çünkü çok çetin.